Dostlar, qısa bir texniki problemindən sonra yayımızı davam eləyirik. Gözünüz aydın olsun. 2019-cu ilin Nübar soğanı sizə göstərirəm. Bax budur. Bir aya yaxındır Novruz bayramından bəri bizi qorxuzan, cibimizi yandıran məşhur söz artıq yığılma ərəfəsindədir və təxminən 10-11-12 gündən sonra yığılmağa başlanılacaq. Durduğumuz bu yer Bərdə rayonu Yeni Daşkənd kəndidir. Bilirsiniz ki, ölkənin əsas soğanın Bərdə, Ağcabədi, Ağdam, Ağcabədi deməli, Ağdam, Beyləqan, Füzuli bu kimi rayonlar verir və biz bilmək istəyirdik ki, mövsümə necə hazırlaşırıq. Müsahibim Regional İlim Mərkəzinin rəhbəri Məhərrəm müəllimdir. Məhərrəm müəllimlə bu ilki soğan mövsümünün vəziyyətini müzakirə edirdik. Məhərrəm müəllim, onda qaldıq ki, məhsuldarlıq göstəriciləri nə göstərir? Əlinizdə tutmusunuz Nübar soğanı, fikrimizi davam elətdirək. Bəli, gördünüz bu soğan bu tarlada hardasa 5 hektardan yuxarıdır. Bu regionda bizim ərazidə 70 hektara qədər soğan var. Allahın köməyi ilə bunlar 10 günə, 15 günə normal soğan yığışı yığılıb satılmasını təşkil edəcəklər. Sonra bir də mənim müşahidəm Məhərrəm müəllim. Adətən biz görürük ki, bu el dilində desək, soğanı bir balaca qulluq, diqqət başqa cür olur. Soğan erkəkləyir el dilində desək. Bunun elmi izahı nədir və mübarizə məqsədi nədir? Demək onun ən sadə üsulu bunu adicə bir boçkayla yıxmaq lazımdır ki, bu dibə qaçsın. Dib dolsun. Başa gücü verməsin. Bitkilərdə asimilyasiya-disimilyasiya prosesi var. Ona görə də o asimilyasiyanı pozuruq, disimilyasiyanı pozuruq, bitki yeraltı qida maddələrini həmən soğanın meyvəciyinə verir. Ona görə də onun məhsuldarlığa böyük yüksək təsiri var. Soğanın saxlanma texnologiyası, yol ixraca böyük köməyi var. Bu tətbiq eləmişik, nəticə də verirdi. Bütün belə tarlalarda hocam soğanı yığıb 10 günü, 15 gündən sonra da həm də yığım yaxşı başa gələcəkdir. Yaxşı, təşəkkür edirəm Məhərrəm müəllim. Təşəkkür, indi icazə verin izləyicilərimizi sahə ilə tanış edirəm. Əziz izləyicilər, mən Bərdə rayonu Yeni Daşkənd kəndinin ərazisində soğan sahəsində, plantasiyasında Namiq Hüseynovun ərazisindəyəm. Sadə bir kənd fermeridir və əsas məqsədim bunu göstərmək ondan ibarətdir ki, bu gün soğanla bağlı ölkədə ciddi ajiotaj var. Hətta mən özüm şahid olmuşam ki, kisələrlə alıb evinə yığan var. Amma artıq görürsünüz ki, yazlıq soğanın yetişməyinə sayılı günlər qalır. Ona görə də o cür ehtiyat görən yoldaşlara məsləhət görürük ki, bax bu yazlıq soğan təxminən 10-11 gündən sonra bazara çıxandan sonra həmin sizin köhnə soğanlarınız əlinizdə qala bilər. Xeyli deməli ziyana düşə bilərsiniz. Üstəgəl soğan uzun müddət qalmağa davamlı deyil. Bax bu da soğan. İnşallah bu soğan bazara çıxandan sonra heç şübhəsiz ki, bazarda biz kifayət qədər qiymətlərin stabilləşməsin, qiymətlərin normallaşmasın şahidi olacağıq. Qısa bir məlumatı çatdırım dostlar. Azərbaycanda ümumilikdə bir il ərzində 233 min ton 2018-ci il məlumatına görə soğan istehsalı olur. Ölkənin ümumi tələbatı isə 160 min tondur. Bu da o deməkdir ki, ümumilikdə ölkənin tələbatından çox Azərbaycanda soğan istehsalına biz nail oluruq. Ona görə də biz bu məsələlər qalxandan dəfələrlə demişik ki, Azərbaycanda soğanın qiymət artımının baş verməsinin ciddi iqtisadi səbəbi yoxdur. Burada müəyyən amillər var. Eyni zamanda da yeni il 8 mart və Novruz bayramı bayramından deməli təsiri ilə artan tələbatdan istifadə eləməyə çalışan müəyyən işbaz adamlar var. Bu da bizim 2019-un yazlıq soğan sortları. Yığımına az qalır. Xeyirli olsun. Mübariz olsun.